Dünən normal Red Bull içmiş. Ay töküldü. Ay töküldü. Burada belə bir qazağımız var. Azərbaycan style. Yəni Almanın xəbəri yoxsa belə texnologiyadan. Yəni maşınımızda start stop da var. Yəni Hoppa. maşınımızda start Bu stop da var. Farsan kinosundakı knopka da. Əlbəttə, bunu basanda arxadan əslində qanatları çıxır. Bilmirəm qardaş, lazımdır. Çəkdiyimi bundan çəkirəm mən, lazım deyil. İndi bu açarda girir abi. Qırıqdır da bu. İşləməz ki bu. Ay yaxşı. Salam dostlar, Nicat Xaç kanalıma xoş gəldiniz. Birinci videoda 34'ü çəkmişdik. Hal-hazırda həmin 34'ün ikinci seriyası çəkilir. BMW 34'ün yığılmasını. Bu videoda görək nə olacaq? Keçək videomuza. Yaman tələşir, sən desən vaxtın azdır. Dünən normal Red Bull içmiş. Ay töküldü. Ay töküldü. Təzə yığıb saladı. Sən gördün. Ağşəhərdən yadigar. Neçə gündür fırlar maşında? Maşın hardasa olar da yığandan sonra bir həftə olar ki, gəzirik o yan bu yan. Amma yaxşı çıxdı. Yəni normal çıxdı. Birinci seriyada sökmüşdük. Hə, birinci seriyada sökmüşdü. Nə dəyişikliklər oldu? Yəni polun koja yığdırdım. Dəyişiklik. Dam. Bol. Zbor, 5 şum kolundu, arxa, bagaja kimi də yəni belə deyim. Göstər. Olmazsa olmaz. Texnologiya. Dəmir açar. Bu əslində universaldır, prosta BMW eləyəcəm. Bu indi onlar da arada bir olur. İşte. Buna deyəcək. Bagajı zbor 5 şumka. Bu indi diaqnostikadır, olmalıdır. Burada belə bir qazağımız var. 500. Bu neçə at gücü əlavə? Prosta çox zəifdir yəni. Zəifdir. Niyə? Elə bir ki, mənim arxamda, svetoforda mənim arxamda duran maşını silkələyir, onun arxasındakını silkələmir. Yəni, həqiqətən razı deyiləm də yəni. Verir, o verir. Bunun qoşasını istəyirəm qoyun. Onu qoyanda neçə at gücü artırmaq? Bunu qoyanda elə bir ki, 2 eşək gücü azalır. O kafanın altından çıxır. Arxada bir dəqiqə qalsın. Bu biraz elə bir ki, samodelnidir. Deməli, asan kimi... Öz əl dəyməlidir, yoxsa elə asın? Əlbəttə ki. Belə bir Parmağınızı ilə də, mənzərə qarşılayır. Təzə BMW-lərdə belə şey yox. Yox, qətiyyən. Üz tanımadır. Ha, buraya elə qalıb, yox. Nə işi bilir bura? Bura, zakaz vermişəm. Nə qoy? Təzə... Rezin Evo. Bura. Original. Buran qoy. Bura elə yığılmayıb. Kolonkalar yerindədir, o et. Kolonkalar öz yerində. Bu qoysun, bunu 6 milyon göstər. Şunur zat keçən dəfə çəkirdən. Hazırdır bütün şunur xətləri. 100%. Hamısı. Barək. Yəni, zavod yox, Azərbaycan style. Yəni, Almanın xəbəri yoxsa belə texnologiyadan. Onları ölxanadan demişəm, yəni, əslində bahadır. Belə deyim ki, salon, yəni... Qurtarı. Hə? Pul qutarı. Pul qutarmayıb, amma yəni qənaətlə işlədirəm BMW də. sürənlər varlı olurlar, hə? BMW sürənlər, yəni, deyirlər, amma tez, yəni, kasıflayırlar da. Yəni, çöküm zamanı tez olur. Yəni, o bəlli məsələdir. Bunların hamısı zbor olundu. Ən əsası olmazsa olmaz, skors başlığı. Momo. Bu, yəni, olmazsa olmaz da, yəni. 34-də xüsusən Momo. Katana kimi var ya, uzunlar. Hə. Getrak kimi. Onlardan niyə qoymursan? Əslində sevmirəm onları. Zordur. Yəni, görkəmini sevmirəm. Çox rahat da axı. Sadə. Sadədir bu. Əlbəttə ki, sadə. Sadə dolancıyla. Bir dənə kadr var, onu çək. Bax, sonra deməsinlər ki, yəni bu şey yoxdur da. Yəni maşınımızda start stop da var. Yəni Hoppa.
Maşınımızda start Bu stop da var. Farsan kinosundakı knopka da. Əlbəttə, bunu basanda arxadan əslində qanadları çıxır. Yəni bu indi müvəqqəti qoymuşam da yəni. Salon işin yəni qoydum kənara, istəyirəm motorla məşğul olum biraz da. Əslinə getməyə zay yaxşıdır. Prosta Raspidval daçki biraz zəifdir. Bax burdadır. Hansı ki bizim motor M50 Bezvanus'dur da. Bir dənə Raspidval daçki var. Biraz zəifliyi var da. Yəni çəkimdə Farsunkada o çaqqıltı deyirlər də, yəni onu yaradı. Ona görə onu dəyişmək istəyirəm. Həqiqətən yəni çox bahadır qiyməti. 350 manat. Burada deməli nə iş gördük? Kollektorun prokladkasını zbor dəyişdim gətirən kimi. Əslində motorda belə deyim ki, ümumi qulluq sayılırdı da. Sonra üst krişkanı zbor dəyişdim, prokladkasını dəyişdim, farsunka salniklər, farsunkalar yuyuldu, salnikləri dəyişildi. Bəzi hava çəkmə problemləri var idi. Bunları aradan qaldırdım. Əslinə baxılsa bu maşını alandan biraz köhnə model ustaları ilə aram yaxşılaşıbdı. Nəyə görə? Çünki özüm də elektrikəm, yəni təzə modelə baxıram prosta. Köhnə modeldən belə deyim ki, yəni yeni nəsillikdə köhnə model çox da görməmişik. Düzdür, başımız çıxır, amma yəni əlbəttə ki, o böyüklər qədər yox da. Onlarla aram daha doğrusu yaxşılaşıb, möhkəmləşib. Hər gün danışıram, hər gün əlaqə saxlayıram. Yəni inan ki, ailə üzvləri ilə, dostlarımla o qədər danışmıram. Usta bunu eləsəm necə olar, bunu belə eləsəm necə olar? Əlbəttə ki, indi onlar da lazım olanda bizə məsləhət edirlər, təzə modellərdə, daha yeni modellərdə. Yəni belə deyim ki, hər sahənin öz ustası var da, yəni öz sənətkarı var. Bunu dəyişirik. Burada bir dənə Raspidval daçkin dəyişəcəyik. Əlbəttə göstərək. 10 qalovka trişotka. Bilmirəm qardaş, lazımdır. Çəkdiyimi bundan çəkirəm mən, lazım deyil. Yaxşı, burada indi Raspidvalın dəyişilməyini göstərəcəyəm. Hayır da, 11 deyə bu. Zavoda bax da sən. Yəni Sənik qanı idi. indiyə kimi heç bir maşının üstündə 11 volt açmamışam da. Nə oldu? Bir dənə açar gətirdin də, bir dənə qalovka gətirdin. Kadrda nə işte? Kadr çıxır. Kamera arxası. Bunu da götür. Neyse. Işıq yoxdur, bir dənə işıq qoyaq bura. Çox qaranlıq işıq. Bir dənə belelin. Şimdi bu açarda girmir abi. Sevirəm ya bu motoru. İdealdır, motorum idealdır. Daş döyən de, daş döyən. Dünən yolda gəlirdim. Hardasa gecə saat 3-də istiradələri gəzirdim özüm üçün. Gördüm rulda nəsə vızıltı var da. Dedim yəqin ki çezir, başlayır çezməyə. Sonra açdım baxdım ki yetimin yağı azalıbdı. İşığı ver bura. Yağı azalıbdı. Yəni demək olar ki yarıdaydı da. Gecə saat 3-də. Yəni rulavoy yağı hardan tapa bilərsən? Öz yağını tökmüşəm. Aktiv. Akaydan. Əlbəttə ki Akayda. Amma ustalar tapa bilər onu. Qardaş bu açarda girmir abi. Bu nə məsələdir? Girmir, bu da girmir. Bu nə ilə açdı? Bu 11 deyil axı bu. Bu bilirsən nədir? Babamın açarıdır bu mənim. Vallahi babamın açarıdır. Çuqun açardı bu. Görüm bir dəqiqə görüm, bir dəqiqə. Burada gül kimi 11 var da, bunu qoymuşsan. Nə qədər çəkir bunu söküb dəyişmək? Neçə dəqiqə gəlir? Mən sökürəmsə bir yarım saat çəkəcəm. Bəli, bəli. Bu niyə çıxmır ya? Şey gətir, düz at versən. Abi üstündəki niyə çıxmır ya? 10 gətir görüm, bunu onun. Qardaş, bu vallahi bu daçkın baş xarakter. Aha. Bugün 6-cı gündür. Bugün 6. Sabah razı eləməli. Həqiqi. Pastayanlı kaknarada, güzgü taranada. Oy. Volta var da. Zavod diye zavod. Zavod.
Düdür. Bunun daçka hara, mənimki hara. Qırıqdır da bu yetində. Qırıqdır da bu. İşləməz ki bu. Bu Raspidval daçkidir. Yəni bunlarda demək olar ki, sadə motordur deyə çox da daçkilər yoxdur da. Yəni bunlarda ən əsas şey bu daçkdə demək olar alışmaya, aboroda kömək eləyən bu daçkdir. Bu daçkdə bunlarda xəstəlikdir. Qiymət də həqiqətən çox bahadır. Qiymət normalda orijinal işləmişi 350 manat, 400 zad olur da. O qədər də baha deyil, yəni belə də orta. Prosta bunu açmışam ki, buradan qırıblar, calayıblar. İndi zaman keçdikcə olur da. Burada müəyyən işlər görüblər. Biri qırıqdır, məğlum. Əslində o qədər də yox. Bu əslində bu boşdur. Boş firmasıdır. Bu da Siemens'dir. Yəni mənim beynim, yəni motorun beyni Siemens'dir deyə Siemens qoyuram da. Yəni nədirsə ondan qoymalısan da. Raspidvalın xəstəliyi budur. Bunu qoyaq görə indi işləyəcək yoxsa? Yəni işləməsə maşını satacağım. Valla bezmişəm bu Raspidval daçkında. İşləyir. Hə, tapdım. Tapıldı. Bir də buradadır bu. Gətiriblər, qoyublar bura. Aha, taxdım. Şu əla. Ya? Şu. Bir dənə yoxlayaq da görə işləyir yoxsa. Effekt budur. Effekt həqiqətən budur. O aborodu Bunu, bunu necə yoxlayırıq? Bunu yoxlamağın qaydası odur ki, buradan qaz vermək olur da, mən içərdən vermirəm. Aborodu risk veririk. Maşın əgər boğulmursa, deməli Raspidval daçki işləyir. Bir də farsunkalardan səs gəlməlidir. Əgər Raspidval daçki işləməsə. Bax, qazı verirəm. Bax. Boğulma yoxdur. Risk aborodu götürür. Onun nəsə? Hə, çox sağ ol. Avropa 23-30. 23 manatlıq nə gətirmişəm? Özümü həqiqətən Targovda zatda hiss elədim. Yəni, normalni, bahalı yemək, oliqarx yemək. Bir də onu da qeyd edelim ki, benzin 95 tökürük də yəni buna. Qardaşım. Qardaşın Can. Kimin də? Bunu Zeynəl. Nəyin? Qardaşım, özün də bilirsən ki, 50 manatda 10 yoxlanır. Mən problem deyil, mən buraya işsə. Sən sökür, necə yoxlayırsan? Yoxlayan mənəm. Aparatın var sənin? Yox, aparatın var. Rəşad məndən aparat istəyir, eləmədi. Aparatın gözəl. Bunu məndən full şey, hə, çək Rəşad aparat istəyir. Rəşad bizim motoristdir. Rəşadı həqiqətən, yəni cırnatmaq 2 vur 2. Ay, yaxşı. Bəli, bu videoda deməli Raspidvalın daçkini dəyişdi. Söndür. Bu videoda Raspidvalın daçkini dəyişdi, yoxladıq. Deməli Raspidval daçkimiz işləyir. İkinci yoxlanışda, yəni bu birinci yoxlanışı ki, qazla yoxlayır. İkinci yoxlanışda o ki, maşınımızı əlbəttə ki, gəlirik profesional sistemə, kompüterə salmağa. İndi kompüterə salıb yoxlayacağıq. Bir dənə qaz verim yoxlayıyorum, bir abırçılıq olmaz. Nəsə o deyil. Nəsə o deyil. O deyil. Deyəsən işləmir.
Görsən boğulur. Ben raspid balı ayırdım. Ayırdım raspid baba. Görsən. Ha. Da taxıram indi. İndi raspid balın statikini taktım yerine. Daha hal-hazırda takıldı. Burnundan gelsin. Burnunun içi deşiğinden gelsin. Acımdan öğren. Nəticədə əsas odur ki, işlədi. Bu videoda raspid balın da çikin dəyişdi, yoxladı. Qaydasındadır, işləyir, normaldır. Deməli, gələn videoda nə edəcəyik? İstəyirəm qabaq, arxa buferləri dəyişəm. Kosmetik işlərdə. Bəli, kosmetik deməyək də, yəni rəngləməyəcəyəm. Sadəcə buferləri dəyişəcəyəm. Sonra option zbor kraska verirəm də. Buferləri dəyişmək istəyirəm. Bir də burada vozkamer var. Vozkamerini dəyişəcəyəm. Vozkamerin yoxluyum. Belə, yəni yavaş-yavaş. Hə, bir də nəzərinizə çatdırım. Bunlar düzdür. Çətin də tapsam bunlardan tapdım axır ki. Hə, başlıqlar əsas məsələdir. Hə. O biri hanı? Brat, bu zavodskoydu. Yəni zavoddan çıxır, maşın başlayır yağ yeməyə. Yəni bunların gözəlliyi budur. Belə videoları bəyənirsə, yəni davamı gələcək, həmişə izləyin. Nə çəkdi, nə yığdıq, nə düzəltdik, hamısını çəkib paylaşacağıq. Yəni baxın, izləmədə olun, abunə olmağı unutmayın.